Yaxın günlərdə Rusiya, Ukrayna, Türkiyə və BMT-nin humanitar məsələlər üzrə təmas qrupunun toplantısı keçiriləcək. Bunu Türkiyənin Xarici İşlər Naziri Mevlüt Çavuşoğlu deyib. BMT baş katibinin təklif etdiyi humanitar məsələlər üzrə BMT, Türkiyə, Rusiya və Ukraynadan ibarət təmas qrupu var. Yaxın günlərdə texniki səviyyədə görüş planlaşdırılır deyə nazir bildirib. Türkiyə ilə Amerika Birləşmiş Ştatları arasındakı münasibətlərə də toxunan Mevlüt Çavuşoğlu deyib ki, Türkiyə prezidenti Recep Tayyip Erdoğanla Birləşmiş Ştatlar prezidenti Joe Biden'in görüşünün bu il ərzində reallaşacağını düşünür. İkili ilişkilerimiz birçok alanda gelişiyor. Özellikle ekonomik ilişkilerimiz gelişiyor. Ticaretimiz geçen sene 27 milyar doları geçti. Bizim lehimize de yaklaşık 1 milyar dolarlık bir fark var. Ama dengeli olmasını istiyoruz. Ve 100 milyar dolara çıkmak istiyoruz. Liderler düzeyinde de yine bu çerçevede bu yıl içinde görüşme gerçekleştirmeyi umut ediyoruz. Umarım bu mekanizma çerçevesinde ve sonuç odaklı çalışarak hem sorunları çözebiliriz ya da azaltabiliriz.